bütün faaliyet gösterdikleri bölgelerde fəal olmalıdırlar. Bu fəallığı dövlət təmin edir. Mən prezident kimi həmişə sahibkarlara dəstək olmuşam, həm mənəvi cəhətdən, həm yaradılmış infrastruktur, güzəşli şərtlərlə verilmiş kreditlər və digər addımlar atılmışdır. Yerlərdə isə onlara elə şərait yaradılmalıdır ki, onlar həvəslə investisiya qoysunlar, iş yerləri yaratsınlar. Bir sözlə, onlara maneçilik törətmək yox, əksinə köməklik göstərmək lazımdır. Və özəl sektorun inkişafı ümumi iqtisadi siyasətimizin istiqamətlərini nəzərə almalıdır.